İyulun ikisində gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən yeni Avaskama verilən məlumata əsasən iyunun ikisində Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim cənub küləyi əsəcək, axşam şimal qərb küləyi ilə əvəz olunacaq, ara bir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-20, gündüz 25-30, Bakıda gecə 18-20, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunundan 751 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 65-75, gündüz 40-45% təşkil edəcək. İyunun ikisində Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 32-37, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Tipi meteoroloji proqnoz iyunun ikisində Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteo əsas insanlar üçün əsasən əlverişlidir.